Salam kanalımızın dəyərli izləyiciləri, bu gün yeni bir mənzil listlərin qarşısındayam. Mənzilimiz haqqında bir qədər xahiş olunan videomuzu bəyənin, kanala abunə olmağı unutmayın. Mənzilimiz harda yerləşir? Mənzil yerləşir Yeni əsalalda, Dadaş Bünyad salda küçəsində, Less House-un arxasında 12 mərtəbəli binanın 5-ci mərtəbəsində, qaz, su, işıq təminatı daimi və səhər çıxarışı olan Yeni bir süpə təmir mənzili sizlərə çəkib təqdim edirəm. Mənzilimiz ümumi sahəsi 65 kvadrat olan bir otaqdan iki otağa düzəlmə, yəni hər otağın ayrı-ayrılıqda pəncərəsi və girişi. İndi mən dəqiqliklə sizlərə, dəyərli izləyicilər, hər bir otağın ayrı-ayrılıqda təqdimatını eləyəcəm. Gördüyünüz kimi bura bizim əsas giriş qapı hissəmizdir. Əsas giriş qapı hissəsindən bu şəkildə daxil oluruq belə bir gözət dəlüs kol səsini bizə qarşıladı. Yəni mənzilimiz təzə təmirdən çıxıb təmirdən sonra yaşayış olmamışdır. Mənzilimizin polu park e, laminatdır, bahalı laminatdır. Yəni mənzilə yaxından tanış olanda görəcəksiniz ki, həqiqətən də mənzilə bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Gördüyünüz kimi bura bizim dəlüs kol hissəmizdir. Bura isə dəyərli əşyalarımız. Məndən burda sol tərəfdə Yəni giriş qapısından daxil olduq, bir belə deyək ki, belə bir dəhliz koridorsundan daxil olduq. Bu şəkildə gəldik. Burada məndən sol tərəfdə ə, sanitar qovşağı, sanuzelidir. Bura bizə yataq otağıdır. Bura isə qonaq otaqdır. Mətbəx isə bunun qabaq hissəsindədir. Yəni ayrı-ayrılıqda hər birini çəkib sizlərə təqdim edirəm. Dəyərinizlə icrazınız bunu gördünüz kimi bizim mənzilimizin yataq otağıdır. Buyuruq baxa bilərsiniz. Yataq otağı da geniş ölçüyə malik bizim yataq otağımız var. Burda da gördünüz ki hər bir şey ayrılıqda, yəni çox gözəl və səliqəli, yəni ıı, təmir olunub. Siz alıcıların ixtiyarına verilmişdir. Yəni dediyim ki, bura bizim hardasa 17-18 kvadrat metrdən ibarətdir bizim yataq otağımız. Bahalı ağ, demə alqablarımız və zəmanlarla istifadə olunmuşdur. Dəyərlizləyicilərimiz, mənzilimizin qiymətini aşağıdakı şərh bölməsində qeyd edəcəm. Mənzilimizin dediyim kimi ümumi sahəsi 65 kvadratmetrdir. Qaz sürət təminatı daimidir, internet sistem problemi yoxdur. Dəyərlizləyicilərimiz, bura gördüyünüz kimi həm yataq otağından, həm qonaq otağından rahatçılıqla mənzilimizin mətbəxinə daxil ola bilərsiniz. Gördüyünüz kimi bura bizim mənzilimizin mətbəx otağıdır. Mətbəx otağı da 10, 10, 11 kvadrat metrdən ibarətdir. Burada bizdə mətbəx mebeli düz yerləşdirilməyib. Yəni alıcılar özləri öz büdcəsinə aid, öz istəyinə uyğun mebel yığdıra bilərlər. Burada da gördüyünüz kimi dəyərlizərin, burada oturmaq üçün yer nəzərdə tutulub. Yəni qaz peci, xalade, niş, paltaryanı, yəni, maydadır, hər bişi şey falanı ayrılıqda fikirləşmişdir. Bura da bizə gördüyünüz kimi mətbəximizin pəncərəsi. Yəni burada dediyim kimi hansı birinci işıqla olan bir mənzildən ibarətdir. Mənzilimizdə göründüyünüz kimi zəngin infrastrukturun malik qrarazda yerləşən məktəb, uşaq bağçası, ləz sausul qabağına burdan yola əsas yola qədər burdan bu bir tərəfə 194 marşrutdur. Burda 77 211 marşrutu hərəkət edir. Yəni binadan əsas yola qədər olan məsafə 150 metrdən ibarətdir. Çox gözəl bir ərazidə yerləşir. Hayat hə, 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 bacası, hərbi şey falanı var. Yer altı, yerüstü maşın parkinqi mövcuddur. Dəyərli izləyicilərimiz, də bura isə bizim mənzilimizin dediyim kimi qonaq otağıdır. Qonaq otaq əsas giriş qapısısı burdadır. Mən belə fırlanım gəldim. Dəyiyim ki, mə bu, belə burdan əsas ə, demək belə dəhliz qol hissəsi ilə daxil oldum belə. Bura isə bizim mənzilimizin qonaq otağıdır. Qonaq otağı 20 kvadrat metrdən ibarətdir. Burada da çıxırağı skopları, əlavə olaraq Mitsubishi iqı kondisioneri, istili sistemimiz kombili, bütün radiatorları hamısı yerləşdirilib hazır vəziyyətə gətirilmişdir. Burada gördüyünüz kimi dəyərli izləcilərimiz, demək mənzilimizin qonaq otağıdır. Qonaq otağından birbaşa eyvanımıza çıxışımız mövcuddur. Dəyiyim kimi burada da bizim kombi aparatımız, hər bir şeyimiz. Bax burada bizim mənzilimizin eyvan hissəsidir. Qavan kəsəcə heç bir şey yoxdur. Mənzilimiz günduşan mənzildir. İşıqlı mənzildən ibarətdir. Kimə Belə bir mənzil lazımdırsa, buyurun müraciət edə bilərsiniz. Əlavə nə sual yaranarsa, ekranda gördüyünüz nömrələrə zəng edib maraqlana bilərsiniz. Buyurup baxa bilərsiniz dəyərli izləyicilərimiz. Oldu. İndi isə sağ olun, yeni bir mənzildə görüşənə qədər. Mənzilimizin, demək, dəyərli izləyicilərim, demək, burası bizdə sanitar qovşaqı tam ədədlidir. Düz bir aksessuarlar yerləşdirilməyib, amma hamısı yerləşin fazilətlə təqdir olunur.